Britaniya Müdafiə Nazirliyinin təşkil etdiyi Hərbi Yardım Donorları Konferansını diqqətlə izləyən Sky News telekanalı bildirir ki, 27 ölkə, o cümlədən NATO'ya üzv olmayan ölkələr Ukraynaya hərbi yardım göstərməyə razılıq verib. Konferansda 25 ölkə və NATO nümayəndələri iştirak edib və hərbi yardım göndərmək məsələsini müzakirə edərək razılığa gəliblər. Daha iki ölkə ayrıca özünün hərbi yardım göstərdiyini bildirib. Ukraynaya konkret olaraq nə çatdırılacağı məlum deyil, lakin yardımın döyüş sursatı tanklara və zenit raketlərinə qarşı silahların və dərman vasitələrinin göndəriləcəyi gözlənilir. Niderland hökuməti Ukraynaya 200 ədəd Stinger zenit raketi göndərəcək. Bu barədə Niderland Xarici İşlər və Müdafiə Nazirliyinin verdiyi ortaq yazılı açıqlamada bildirilib. Ukraynanın əlavə hərbi maddi dəstək tələb etdiyi və bunun qarşılanacağı qeyd edilib. Açıqlamada silah, radar və dəbilqə kimi müxtəlif hərbi materialların bəzilərinin bugün göndərildiyi, digərlərinin isə ən qısa zamanda təhvil veriləcəyi deyilib.